Türkiyədə baş vermiş zəlzələnin ilk günündən başlayaraq Prezident İlham Əliyevin müvafiq tapşırıqlarına əsasən həmin ərazilərə yardımların aparılmasına başlanıldı. Bunun davamı olaraq Azərbaycan zəlzələdən zərər çəkmiş Kahramanmaraş bölgəsində 1000 ev, məscid, müxtəlif sosial obyektlər tikəcək. İlham bəy işin başından itibarən malum Pazarcık merkezli depremde bizleri hiç yalnız bırakmadı. Ve ilk andan itibaren arama kurtarma ekipleri Kahramanmaraş'ta bizimle beraber oldu. O da yetmedi. Daha sonra İlham kardeşim Kahramanmaraş'a 1000 kalıcı konut sözü verdi. Bu önemli layihənin iki ölkə arasında əlaqələrə təsirləri barədə Mediapostda iqtisadçı Eyyub Kərimli açıqlama verib. Hazırda Cənab Prezident tərəfindən bu təşəbbüs çox möhtəşəm bir təşəbbüsdür və ağır gündə qardaşa əl uzatdığı kimi biz Türkiyəyə öz yardımımızı göstəririk. Baxmayaraq ki, işğaldan azad edilmiş torpaqlarımızda bugün bizdə çox böyük quruculuq, yaradıcılıq işləri həyata keçirilir, bərpa işləri həyata keçirilir və bura böyük bir investisiyalar, vəsaitlər yatırılır və buna baxmayaraq biz öz qardaşlığımızı Türkiyəyə bildirərək Kahramanmaraşda 1000-ə yaxın evlin, məscidin və məktəbin tikilməsini öz üzərimizə götürmüşük və bu bir daha möhkəm qardaşlığın və birliyin bir nümunəsidir və mən hesab edirəm ki, bu cür nümunə, bu cür iqtisadi və siyasi əlaqə dünyanın heç bir ölkələri arasında yoxdur. Azərbaycanla Türkiyənin dinamik inkişaf etdiyini bildirən Türkiyə-Azərbaycan İş Adamları və Sənayeçiləri Birliyinin rəhbəri Hüseyin Böyükfırat bildirib ki, iki ölkə arasında əlaqələr davamlı olaraq güclənir. Türkiyədə meydana gələn bu depremdə, zəlzələdə Azərbaycanın daha yani sıcak olan bu gündəmdə, yani Qarabağ gündeminden bahsediyorum. Türkiye'ye yani gerçek manada 7'den 70'e herkesin birleşmesi, Türkiye halkıyla beraber olması, o acıyı paylaşması çok önemli. Bununla beraber halka dokunan çalışmalar oldu. Son günlerde özellikle Kahramanmaraş'ımızda bu yapılacak olan evlerin yansıması çok çok iyi oldu. Yani bu sadece maddi değil, tabii ki manevi. Böyle bir günde halkın bunu görmesi çok önemli. Yine aynı şekilde Adıyaman'da bizim de yaptığımız birçok çalışmalar oldu. Ve diğer deprem bölgelerinde Azerbaycan'ımızın yardımları hem halk olarak ve hem de en önemlisi Sayın Cumhurbaşkanımız İlham Aliyev'in öncülüğünde devlet kurumlarının, resmilerinin yapmış olduğu bu çalışmalar iki ülke ilişkilerine yani belki de bir asır sonra, belki asırlar sonra da konuşulacak bir durum oluşmuş. Bizler de sizler de yani medyasıyla, herkesin iş adamıyla bu dönemde üzerimize düşeni yapmış oluyoruz. Ne mutlu o insanlara ki böyle bir zamanda üzerine düşmüş olan kardeşlik ve insanlık için gerekli olan vazifelerini yerine getiriyor. Biz de buradan bununla mutlu oluyoruz, teşekkür ediyoruz. İyi ki böyle bir halkın mensubuyuz.